Marketdə yeyinti məhsullarını yararsız hala salaraq sosial şəbəkələrdə paylaşan şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytinantı Zeyni Hüseynov bildirib ki, bir neçə gün əvvəl marketlərin birində qida məhsullarını qəsdən yararsız hala salıb və bunu mobil telefon vasitəsilə çəkərək sosial şəbəkələrdə paylaşanların şəxsiyyəti müəyyən edilib. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər Bakı şəhər sakini Rüstəm Orucov və Xəyalə Vəliyevadır. Onlar polis orqanına gətirilib və həmin şəxslərlə profilaktik söhbətlər aparılıb. O cümlədən mağazaya dəymiş maddi ziyan ödətdirilib. Rüstəm Orucov və Xəyalə Vəliyeva törətdikləri əməldən peşman olduqlarını bildiriblər. Mənim oğlu Rüstəm Novzəlioğlu, tanışım Vəliyeva Xəyalə Əliyar qızı ilə 9.4.21-ci il tarixdə Bakı şəhər Nəsimi rayonu ərazisində marketdə cips əzib sosial şəbəkəyə yerləşdirmişik. Etdiyimiz zarafat xarakterli idi. Dəymiş ziyan ödəmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyindən üzr istəyirik. Bir daha belə səhvlərə yol verməyəcəyik. General-mayor Novruzəli Orucovun işdən çıxarılmasına səbəb olan oğlu Rüstəm Orucov indiyənə kimi bir çox qalmaqallı hadisə ilə diqqət mərkəzinə düşüb. Rüstəm Orucov hələ 4 il əvvəl xuliqanlıq etdiyinə görə 4 il müddətinə həbs edilmişdi. Belə ki, 2017-ci ilin iyulun 3-də Bakı şəhər sakini Rüstəm Orucov sürücülük hüququnda məhrum olunmasına baxmayaraq idarə etdiyi BMW markalı 10OG300 dövlət nömrə nişanlı avtomobillə yol hərəkəti qaydalarını pozduğuna görə ona əsaslı irad bildirmiş sürücü Səma Məmmədovun idarə etdiyi marşrut avtobusunu 8 dayanacaq təqib edib və sərnişinlərin narahatlığına insanlarda vahiməyə səbəb olub. Vətəndaşların gözü qarşısında bir qrup şəxslə həmin sürücüyə xəsarətlər yetirərək xuliqanlıq edib. Binəqədi rayon məhkəməsinin hökmü ilə Rüstəm Orucov 4 il 6 ay müddətində azadlıqdan məhrum edilmişdi. Xatırladaq ki, general-mayor Novruzəli Orucov Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti Rəisinin Həqiqi Hərbi Xidmətə Çağırış üzrə müavini vəzifəsindən azad edilib.